Selam, her vaxtınız xeyir olsun, əziz dostlarım. Bizim həyətdə yenə də gəlmişik sizinlə birgə əyləncəli zaman keçirməyə. Bugün də mən tək deyiləm, hər zaman olduğu kimi gözəl dostlarımız var bizim studiyamızda. İstəyirəm ki, onları dəvət edeyim. Onlarla maraqlı oyunlar oynayacaq və təbii ki, maraqlı dəqiqələr keçirəcəyik. İlk qonağımız Nəsrin, 10 yaşı var. Buyur Nəsrin, gəl. Hoş gəlmişsən. Bu balamızın 10 yaşı və gizlənqaç oynamağı çox sevir. Bəli, bəli dostlar. İkinci qonağımızı dəvət edirəm. İkinci qonağımız isə Lalədir. Lalə, sən də gəl. Lalə balamızın 7 yaşı var. O, tutuquşu saxlamaq istəyir. Hə, Lalə, buyur gəl. Xoş gəlmişsən. Əyləş. Üçüncü qonağımız isə Eldənizdir. Buyur, Eldəniz gəl. Eldənizin 10 yaşı var. Tom və Jerry cizgi filmi izləməyi çox sevir. Bax, belə qısaca tanışlıq dələ ki, sonra ətraflı tanış olacaq sizinlə. Sonra bu qonağımızı dəvət eləmək üçün mən gərək özüm gedim. Çünki bu balaca bir qızdır. Gəl, gəl Lətifə. Gəl, mən sənə kömək edeyim, yavaş-yavaş. Bu balaca qızımızın 3 yaşı var. Gəl burada otur. Bu gözəl qızımızın 3 yaşı var, dostlar. Amma baxmayın, ha, onun 3 yaşı var. O gözəl maraqlı şiirlər bilir, hə, Lətifə? Sən rəqs eləməyi də bacarırsan? Bacarırsan, nə yaxşı. Və 4-cü dostumuz, yox, artıq 5-ci dostumuz. Növbəti dostumuzu dəvət edirəm, gəl Nihat. Xoş gəlmişsən sən də. Nihatın isə 8 yaşı var, o maşın şəkli çəkməyi çox sevir. Xoş gəlmişsiniz, dostlar, buyur, əyləş. Hə, dostlar, sizinlə ilk olaraq belə ətraflı danışaq görün bizim həyətdə nələr eləyəcəksiniz, hə? Nəsrin, ilk qonağımızı dəvət eləmişdim, 10 yaşı var və gizlənpaç oynamağı dedim, çox sevir, hə, Nəsrin? Bəli. Başqa nələr əlavə edə bilərsən? Mən dovşan saxlamağı çox sevirəm. Aha. Sonra heyvanlar, it saxlamağı çox sevirəm, saxlayıram bəli. Saxlayırsan, hətta. Maraqlıdır, qorxmuşsan itdən? Xeyir. Xeyir, qorxmuşsan. Hə, böyüyən də qorxacaqsan. Başqa nə eləməyi sevirsən? Hobbilərindən danır. Başqa dostlarımla gezməyi xoşlayıram. Sonra dostlarımla danışmağı, sonra məktəbdə dərs yazmağı. Ay, maşallah. Dərs oxumağı çox sevirsən. Yaxşı oxuyursan mı dərslərini? Kitab Azərbaycan dilində yaxşıyam. Aha, müəllimlərim baxır, baxa, yalan danışmayasın. Təkcə Azərbaycan dilinə? Bəli. Digər fənlərlə necə darır? Riyaziyyatdan da belə yaxşıyam. Yaxşısan, lap yaxşı. Bütün fənləri çalış ki, yaxşı oxuyasan. İkinci dostumuz Lalə. Lalənin isə 7 yaşı var. Hə, dostum, birinci sinifdə oxuyursan və tutuquşu saxlamırsan, amma sonradan saxlamadın deyirsən, yenə saxlamaq istəyirsən, hə, dostum? Başqa şeir öyrənmirsən bizim üçün? Həyəcanlanmaq lazım deyil. Şeir öyrənmirsən? Toyuğu bir. Toyuq şeirini? Xoruz demək istəyir dostumuz, hə? Onda oxuyarsan bizim üçün, hə, dostum? Yaxşı. Nihat, Nihat, sən də xoş gəlmirsən. 8 yaşın var. Hə. Neçənci sinifdə oxuyursan, deməli? Üçüncü sinifdə. Üçüncü sinifdə. Yaxşı oxuyursan? Hə. Nə gözəl belə görünürsən, sən yaraşıqlı dostumuz. Nə şeir söyləyəcəksən bugün bizim həyətdə? Xoruz. Sən də xoruzu öyrənmirsən. Yaxşı, sən oxu, görüm xoruzu. Ay, piyi qan xoruz, gözləri mərcan xoruz. Sənə tezdən durursan, qışqırıb banlayırsan, qoymursan bizi yatmağa, ay, canım məstən xoruz. Neynəmək lazımdır? Əl çalmaq, tamamilə doğrudur. Təşəkkürlər və bu balaca qızımızın adı Lətifədir, hə? Necə sən Lətifə? Yaxşı sən, mən Lətifə. Nə qeyşəyin saçlarım var belə, ana yığıb bunları. Yox, mama yığır, ana yığmıyor. Hə? Hə, mənə də görün, Nətifə, sən hansı şiir öyrənmirsən? Xoruzum. Xoruzu? Elə hamınız bugün xoruzu oxuyacaqsınız. Başqa şiir öyrənməmsən? Yox. Ana öyrətməyib başqa şiir sənə? Yox. Doğuşmaq məktəbə gedir. Bu qardaşıdır, onu deyim, Nətifənin Nihat. Sənə Nihat şiirlər öyrətməyib? Yox. Yox? Öyrətib. Öyrətib, hansı şiir öyrədib? Xoruzum. Ancaq xoruzu. Hə? Sən bir də mahnı var, kukla mahnısı. Onu bilirsən, necədir o? Oxu, görün baxın. Yaxşıdır.
Yaxşıdır. Oxuya bilirsən onu? Hə, başla planı oxuya. Ay, uzun saçlara göz. Bilirsən onu? Yaxşı, sən xoruzu oxu, hə? Xoruzu öyrədir, qoca, oxu. Ay, pigi, qan xoruz. Yadından çıxdı. Yadına sal, gəlim yanına, yaxşı? Yaxşı, dostum, yaxşı. Həycanlanma, Eldəniz. Eldəniz, sən necəsən? Yaxşı. Yaxşısan. Sən dedin ki, sən də it saxlamağı çox sevirsən, hə? Mənimlə veriliş başlamazdan öncə. Başqa nələri xoşlayırsan, dostum? Başqa, uşaqlarla gəzməyi. Aha, dostlarla vaxt keçirməyi. Aha. Sən elə gitaraya da getmirsən, hə? Bəli. Sonra? Sonra... Deyəm, nə olur ləhsə? Hə? İdman eləməyi. İdman etməyi çox sevirsən. Səhərlər durub idman eləyirsən? Bəli. Hansı hərəkətlər eləyirsən? Jim vurma. Jim vura bilirsən sən? Bəli. Gəl bura görüm, bir 5 dəfə vur görüm, baxım necə vurursan, bax burada. Hə. Afərin, 1, 2, 3, 4, 5. Bəsdir, kifayətdir. Afərin sənə dostum, jim eləyirsən hər səhər. Hə, dostum? Maraqlıdır, idmanla məşğul olursan, dərslərini necə oxuyursan bəlkə? Belə də, orta. Orta? Görürsünüz, dostumuz yalandan demir, mən əlakiyam, yaxşı oxuyuram, bilir ki, o müəllimləri də izləyə bilər, hə? Hə, dostum, nə şeir söyləyəcəksən bugün bizim həyətdə? Azərbaycan-Türkiyə. Azərbaycan-Türkiyə, buyur söylə. Bir millət, iki dövlət, eyni arzu, eyni niyyət, hər kişi də cümriyyət, Azərbaycan-Türkiyə. Bir ananın iki oğlu, bir ağacın iki qolu, hər ikisi də cümriyyət, Azərbaycan, Türkiyə. Yaxşı, təşəkkürlər. Alqışlayırıq dostlar. Siz bilirsiniz də bizim həyətimizdə oyunlar oynayırlar. Nəsrin, baxırsan verilişimizə? Hə, nə xoşma gəlir bizim verilişimizdə? Oyunlar oynamaq xoşma gəlir. Biz bugün elə sizinlə də oyunlar oynayacaq. İlk oyunumuzu istəyirəm, başlayaq artıq. Hazırsınız? Bizim ilk oyunumuz stul oyunu olacaq. Oynamışsınız heç? Harada oynamışsan, Lalə? Məktəbdə dostlarımı oynayırsan, hə? Stulları qoyursunuz. Deməli, stulları qoyacaq. Sonra mahnı səslənəcək. Həmin mahnı dayanan kimi siz oturmalısınız. Kim otura bilmədi, kənarda qaldı, o artıq oyundan kənarlaşdırılır. Hə, dostlar? Nə olub, Lətif? Oynayırsan sən də? Hə? Hə, gəlin, stulları götürüb gəlirsiniz. Birini, deməli, 5 nəfərsizsə 4 stul olmalıdır. Hə, gətir Lətifə. Lətifə görürsünüz, Lətifə əlində stulla gəlir. Afərin, qoy ora, ortaya qoyun mərkəzə. Aha, 3, bir dənə də gətirin, yox, 2 dənə yox, birini gətirin, dostlar. Hə, elə ikisini də gətirin, bu yox. Bu, balaca stuldur, bu, Lətifənin balaca stulunu qoyaq ora. Hə, onu gətir, Lali. Hə, düzürük bura, dostlar, indi mahnı səslənəcək. Mahnı dayanan kimi unutmursunuz, çalışırsınız, tez oturasınız, yaxşı? Lətifə, sən oynaya biləcəksən, yıxarlar, sənlə onlar, hə? Yox, Lətifə oynaya bilməz məncə, hə? Nə deyirsən, həndi. Yaxşı, gəlin, 3 stul eləyək, Lətifə məyinə dayanıb kənardan baxar, hə, Lətifə? Yaxşı, gəl bura. Hə, uşaqlar, hazırsınız? Musiqimiz səslənsin o zaman, baxaq görüm dostlarımız. Kim ilk olaraq əyləşə biləcək? Başladıq. Hə, hə, gedin, gedin, gedin ələ. Kim qaldı, Lalə? Sən qaldın. Götürürsən stulubu, gedib əyləşirsən. Yaxşı, götür stulubu. Qalxın biriniz, stulu götürsün Lalə dostumuz. Hə, Lalə kənarlaşdırıldı oyundan. Bir xanım, iki bəy yarışacaq bugün. Durursa Nəsrin, mahnımız səslənəcək indi. Baxaq görüm, kim bu yarışdan kənarlaşdırılacaq. Aha, gedin, gedin, gedin. Nəsrin, sən də kənarlaşdırıldın. Götür, Nihat, qalq, götürsün stulu. Dostumuz, ged bacının yanına.
Evet, hardan ürəyin istəyir? Sən də o dostum. Hə, dostum. Hə, indi iki bəyimiz qalıb bu yaraşıqlı bəylərdən. Kim qalib olacaq? Çox maraqlıdır. Musiqimiz səslənsin. Diqqətli olun. Başladıq. Qaqodaca sən, yoxsa bir sonra? Qaqodaca. Hə? Hə, gedirik, gedirik. Diqqətli olun. Yaxşı oturun stulda. Eldəniz, kim qaldı? Sən qaldın, hə, Eldəniz? Afərin, Nihat, sən təbrik edirik, dostum. Alqışlayırıq Nihatı. Afərin, afərin. Götür Eldəniz, stulu apar. Bu oyunumuzun qalibi Nihat oldu. Hə, baxın, dostlar, bu balaca qızımızın geyiminə, hələ saçlarına, baxın siz. Hə, yadına düşdü Lətifə sənin şiirin. Hə, dostum, yadıma düşmüyüb hələ. İndi istəyirəm ki, Nəsrin, yaxınlaşım sənə şiirini söylə. Hə, dostum, şiir bilirsən sən də. Hansı şiiri bilirsən? Mənim hikmətim. Aha, buyur söylə. Əmrimə bir çıraqsan, arzuma bir çıraqsan, yadımdan çıxmarsan mənim hikmətim. Yarımdan çıxmarsan mənim hikmətim. Anamın laylasısan, qəlbimdə qalasısan, könlümdə qalasısan mənim hikmətim. Sən də ilk müəllimini salamlamaq istəyirsən, ekran qarşısında eləşibsə. Buyur, kimdir ilk müəllimin? İlhamə müəllimə. İlhamə müəllimə. Aha, İlhamə müəlliməni, ümumiyyətlə bütün müəllimləri salamlayırıq. İndi isə rəsim yarışması olacaq, dostlar. Rəsim çəkməklə aranız necədir? Əladır. Dostlar, baxırsınız, qızıl gül şəkli var mənim əlimdə. Bu şəklə baxaraq, dostumuza verirəm indi Nəsrinə. Nəsrin bu şəklə baxaraq çəkməlidir. Nəsrin, çalış ki, bu şəklə bənzəsin. Çünki mən axırda dostlarımıza göstərəcəm ki, nə dərəcədə uğurlu alınır sənin çəkdiyin rəsim. Yaxşı, bu qızıl gül sənin. İndi mən verəcəm rəngli karandaşlar, rəngli flamastırlar. Hə, dostum, al bu vərək sənə. Sən də gül çəkmək istəyirsən. Onda bax, bu güldən çəkirsən. Yaxşı, dostum. Çalış da, çalış oxşadasan. Yaxşı. Hə, bu Eldəniz və Nihat balamıza da vərəqlərimizi verək. Baxın, dostlar, bu qayçı şəklidir. İndi bu şəkli Eldənizə verirəm. Eldəniz diqqətlə baxmalıdır bu şəklə. Çalışmalıdır ki, eyni ilə belə çəksin, hə? Son dərəcə çalış ki, yaxşı alınsın və belə alınsın. Çünki sonda göstərəcəm içində. Nihat balamıza isə gördüyünüz bu top şəklini verirəm. O, Nihat, baxırsana, diqqətlə bu rəngləri də orada göstərməlisən. Necə bu şəkil? Sən də eləsini çəkməlisən. Gördünüz, dostlar, bax, bu şəkli Nihat balamız çəkəcək. Bu şəkli də Lətifə çəkəcək. Bu şəkli Lətifə balamız çəkməyə çalışacaq. Nə dərəcədə alınacaq, bilmirəm. Axı, çəkməyə çalışacaq. İndi isə rəngli qələmləri, karandaşları verim sizə. Başlayın artıq çəkməyə. Dostlar, baxın, hansı rəng lazımdırsa deyin mənə. Bax, burada da var bizim rəngli qələmlərimiz. Orada da var, çoxludur, hamınıza çatacaq. Seçin, seçin, tələsin. Bax, hansı rənglər lazımdırsa, dostlar. Hansı rənglər lazımdır, dostlar? Götürün, artıq başlayın çəkməyə. Hə, çəkin. Sən, Lətifə, hansı rənglər götürürsən? Hansını? Ala, bax. Hamısını. Gəlsən, bax, bu ilə çək. Bax. Bu çanda çəhrayı rəngdədir. Hə, dostum, sən də çəhrayı ilə çək. Başlayın artıq işə. Vaxtınız gedir.
uşaqlarımız rəsm çəkməkdə olsunlar. Mən sizə göstərəcəm sonra nəticəni. Baxaq görüm onlar nə dərəcədə şəkillərə baxaraq çəkə biliblər rəsmlərini. Mən istəyirəm ki, dostlar, bu vaxt ərzində biz də maraqlı bir sujetə baxaq. Lənkəranda yaşayan bir Nuray dostumuz var. O da rəssamlığa yaman böyük həvəs göstərir. Rəsm çəkməyi çox sevir. Hətta onun təhsil aldığı məktəbdə istedaddan doğan günəş adlı sərgisi keçirilib. Sujeti izləyək. Daha sonra qayıdaq studiyamıza. Rəssamlıq incəsənətin digər növləri kimi məhz istedad tələb edir. Əgər bu istedad uşaqlığında müşahidə olunarsa, Lənkəran şəhər 4 saylı humanitar təmayüllü məktəb lisedə təhsil alan Nuray Qurbanovanın belə təhsil aldığı məktəbdə ilk rəsm sərgisi baş tutub. Sərgini məktəbin direktoru Yeganə Əsgərov açaraq Nuray öz ürək sözlərini deyib. Balaca Nurayımızın əl işlərinə baxaq, onun çəkdiyi rəsimlərə baxaq. Tədbirin adı gedir istedaddan doğan günəş. Biz bu tədbiri bizim Qurbanova Nuraya təhsil edirik. Ardınca məktəblilər sərgiyə baxış keçirdilər. İstedaddan doğan günəş adlanan bu sərgi haqqında məktəbin direktor müavini də fikirlərini bildirdi. Balaca Nurayın çəkdiyi rəsimlər məna dərinliyi, fikir müxtəlifliyi və fərqli yanaşmasına görə fərqlənir. Valideynlər də bu istedadı Nurayda elə körpəliyidə hiss ediblər. 2 yaşından başladı evdə şəkillər çəkməyə. Dili hələ təzə-təzə açırdı. Öz isim cizmaqara deyirdi. Sonra yavaş-yavaş çəkdi. Meyvə şəkili çəkirdi. Bu, 8 yaşlı Nuray Qurbanovanın ilk sərgisidir. Balaca əlləri ilə böyük məna kəsb edən əsərlərinin sərgisi. Sujetimizi izlədik və qayıtdıq studiyamıza. Dostlarımız hələ də rəsimlərini çəkirlər, bitirməyiblər. Mən istəyirəm ki, onlar rəsim çəkə-çəkə bizim üçün bir tapmacalar da söyləsinlər. Bəlkə atalar sözləri bilirlər, bəlkə yanıtmacılar bilirlər. Həm dostlar? Diqqətiniz amma yayınmasın, rəsim çəkə-çəkə deyirsiniz. Nəsin, sən dedin bilirsən? O yanı qaya, bu yanı qaya, içində sarı maya. O yanı qaya, bu yanı qaya, içində sarı maya. Nədir bunun açması? Nihat bilir. Yumurta. Yumurta, aferin, tamamilə doğrudur. Nihat, başqa sən tapmaca atalar sözü bilirsən? Tapmaca bilirəm. Hansıdır? De görüm. Bazardan aldım bir dənə, evdə çıxdım 1000 dənə. Aha. Aldın bir dənə, açdın 1000 dənə. Nar tamamilə doğrudur. Nəsrin düzgün cavab verdi. Yanıltmac heç kim bilmir. Yanıltmac bilirsən, maraqlıdır. Çaşmadan deyə biləcəksən mi? 40 küp, 40-ın da qulpu 40 küp. Hə, bir dedik, cəhd alın. 40 küp, 40-ın da qulpu 40 küp. Hə, aferin sənə. Hə, Nihat, sən bilirsən yanıltmac? Yox, bilmirsən, çətin də yanıltmac söyləmək. Hə, Lətfə, nə inirsən, çəkirsən? Nə çəkmirsən? Nələr? Nə çəkmirsən? Olayı çəkmirsən. Başqa nə çəkə bilirsən? Bunu çəkmirsən. Hə, dostumuz elə belə cizma qaralar eləyib olsun. Hə, yaz, çək şəkilləri. Yaxşı, Lətfə, çək. Nəsrin, bitirirsən? Lalə, sən dedin bitirmirsən. Hə, nəsrin, göstərək. Yaxşı, sən rəsmini göstərək. Lalə balamıza bu qızıl gülü verdim ki, çəksin, baxaraq. Baxın, dostumuz belə çəkdi. Təbii ki, o peşəkar rəssam olmadığına görə bacardığını çəkib, gül şəkli çəkib. Baxın, bax budur. Hə, sən də nəsrin bu şəkilə baxaraq çəkirsən də. Buyur, tamamla sən də şəkilini. Afərin sənə, Lalə, afərin. Nəsrin, bitirirsən? Bitirdin artıq, budur. Yaxşı, göstəririk. Nəsrin də bu şəkilə baxaraq bu gül şəkilini çəkib. Təbii ki, onların peşəkar olmadığını hər birimiz bilirik. Və bax, belə alınır. Afərin sənə də Nəsrin. Siz şəkillərinizi çəkdiniz, verin. Baxaq artıq, Lətfə balamız da orada nələrsə yazır. Eldənizlə Nihat balamız. Nihat, bitirirsən? Az qalıb. Az qalıb artıq, aha. Afərin, Eldəniz. Kifayət qədər uğurlu alınıb səndə rəsim. Rəsmə gedmirsən, dostum?
Hə, getmisən? İndi də gedirsən? Xeyr. Niyə görə bəs getmədin, davam etmədin? Vaxt olmadı onun üçün. Ha, dərslərlə çatdıra bilmirdin. Dostumuz gitaraya gedib, yarımçıq qoyub, rəsmə gedib, yarımçıq qoyub. Hə? Sonra nə, idmana da dedin deyisə? İdmana xeyr. İdmana getməmişsin. İdman burası getməmişsin. Hə, getməmişsin. Belə evdə məşq edirsən. İndi sən rəngləyirsən gitarı da artıq göstərə bilirik dostlarımıza. Hə, tamamlayın, tamamlayın. Çalışın, tamamlayasınız. Qızlar, siz boş qaldınız belə Nəsrin, Lalənin yək. Oyun oynayaq. Nəsrin maraqlı bir, dostlar, oyun təklif edir, oynayaq. Niyə də olmasın, hə? Nəsrin maraqlı oyuncu oynayaq. Necə oyundur, dostlarımıza da anlat. Bunların arasından, şu qızların arasından, hərdən hərdən bunları geyməyərək gedib top atırıq. Aa, oppan-oppana getməliyik, orada bunların artıq dayanıb atmalıyıq. Gəl üç dəfə edək bunu, hə? Üç dəfə baxaq, kim bacaracaq, kimdə alınacaq. Birinci sən ol. Bəli. Olsun? Bəli. Olsun, ideyanı sən vermişsin. Hə, başla. Aha. Dəydi dostumuz. Hə, at. At, at. Birinci uğursuz cəhd oldu, uğurlu alınmadı. Lalə, sən də alınacaq. Hə? Gəl, hə, dayan. Hə, başla. 2, 3, aha. Çox yaxın məsafət dostum, at. Alınmadı, ikinci də alınmadı. Artıq sonuncu cəhdindir, gəl Lalə əyləşək, yorulduq ey yaman, hə? Eylək. Hə? Nəsrində kənardan seyr eləyirik, baxaq, necə alınacaq onda? Alınmadı. Lalə, hazırsan? Qalx ayağa, get topu götür, gəl. Sən əyləş, Nəsrin, gəl burada əyləş. Baxaq, görüm, Lalə də alınacaq mı? Biz bu səbəti atırdıq, amma bunu deyməyərik. Baxaq. Birinci alınmadı Lalədə. Lalə, geri qayıt. Gəl dayan burada, tezdən başladı dostum. Baxaq, görüm, sən axı cəhdliyini də yoxluyuruq. Aha, aferin. İkinci cəhd alınmadı. Üçüncü alınacaq, Nəsrin. Hə, üçüncü cəhd. 2. Baxaq. Oy, dostum, hara attın sən elə? Alınmadı. Ha, eldən səndə bitirmişsən şəkli. Gəl dostum, şəkil qalsın, mən göstərəcəm. Gəl səndə baxaq necə alınacaq. Eldəniz artıq gördüyünüz kimi top əlində dayanıb, yarışmaq istəyir. Mən elə gəl ki, sən hündür boysan, uca boysan. Yaşıq da olsan, onlar qızdır da. Sən indi oğlansan, hündür boysan. Mən elə gəl ki, burdan topu yaxşı ata bilərsən. Gəl birincini elə sınayaq ikincidən, burdan. Dayan. Əgər ata bilməsən, birincidən gedib atarsan. Yaxşı dostum. Hə, 1, 2, 3, başladıq. Alınmadı, yaxşı. İkinci ilə, üçüncünü buradan atarsan, yaxşı birincidən. Hə, birinci alınmadı, keç ora. Baxaq, görüm, sənin cəldiyini də yoxlayaq da, hə. Hə, görürsən, dostumuz da birinci də alındı, aferin sənə. İkinci cəhdin uğurlu oldu və üçüncü, sonuncu baxaq. Bu alınmadı, ən azından... Qızlarımızda heç biri alınmadı. Eldənizdə alındı. Aferin eldəniz. Get topu gətir dostum. Nihat da baxaq da. Nihat da necə alınacaq? Nihat da bitirib şəklini göstərəcəm dostum. Gəl bura. Hə, topu ver Nihata. Əyləş eldənizsən. Nihat, sən birincidə dayanarsın. Yaxşı, gəl bura dostum. Dostum, gəl bura. Buradan belə keçib dayanıb burada tez bir şəkildə atacaqsan. Yaxşı? Necə, inanırsan özümə, səncə ata biləcəksən? Çox yox. Çox yox, yox, hələ getmə də, dayan da, başladıq demədim axı. Gəl, dayan burada. Hə, 1, 2, 3, başladıq. Get, get, aha. Birinci alınmadı, ikisi qalıb hələ ki. Baxaq, ikinci, üçüncü necə ata biləcəksən mi sən? Aha, buyur, 1, 2, 3. Aha. Yox, bir əs hündürə attın, ikinci və sonuncu dəfədə özlü sına. Olsa eldənizlə bir top ata bilmişdi. Hə?
alınmadı. Eldəniz bir top da atsa, qalib odur. Onu elan edirik və əl çalırıq dostumuz üçün. Alqışlar Eldəniz. Aferin sənə. Və şəklini də çəkib bitirdiyinə görə mən istəyirəm ki, onu da nümayiş etdirək dostlarımıza. Kifayət qədər səliqəli çəkmişsən və bənzətmişsən. Baxın siz də dostlar. Bu deməli verdiyim şəkil idi ki, Eldəniz baxaraq çəksin və bu onun çəkdiyi rəsimdir. Baxın dostlar, müqayisə edin. Məncə bənzədir, çox da yaxşı çəkib, səliqəli çəkib. Aferin sənə dostum. Hə, dostlar, baxın qızlar, oxşadıb düzdür. Aferin dostumuza. Və Nihat balamız baxaq. Top vermişdik ona rəngarəng, o da çəkib. Çalışıb rənglər də uyğunlaşdırsın. Bu, mənim verdiyim topdur, rəsim. Hansı ki, top şəkli vermişdim. Bu da Nihat balamızın çəkdiyi rəsim. Baxın, oxşatıb ən azından. Düzdür, qızlar? Yaxşıdır. Bax belə. Afərin dostlar sizə. Afərin mənim dostlarıma. Maraqlı şəkillər də çəkdilər, şiirlər də söylədilər. Bizim üçün Lətifə isə hələ yazır, yazır, nələrsə yazır. Hə, Lətifə? Və baxaq, görüm nələr çəkmişsə, ay Lətifə. Göstərək dostlarımıza. Lətifə vermir bərəqi. Lətifə, göstərək. Hə, ver, göstərək dostlarımıza. Tamamladı da işini. Üç xətt çəkdi dostumuz, sonra verdi. Ancaq qırmızı rəngdən istifadə edib. Dostumuzun deyilsə, ən çox sevdiyi rəng qırmızıdır. Baxın, bu da Lətifə xətlər çəkib. Üç yaşı var onun, təbii ki, hələ ki xətlər çəkməyə öyrənib. Hə, dostum? Afərin sənə. Şeirin də yadından çıxdı, deyə bilmədin. Hə, Lətifə? Afərin sənə də, Lətifə. Afərin. Əziz dostlarımız, bugünlük də bu qədər deməliyik. Çox sağ olun, gəldiniz, iştirak elədiniz. Maraqlı zaman keçirdik. Darıxmadınız? Əsas odur, hər biriniz xeyir deyir, sizsə nə yaxşı. Əziz dostlarımız, siz də özünüzə yaxşı baxın, elə siz də özünüzə yaxşı baxın. Gələn həftə görüşmək ümidi ilə. Hələlik!